Azərbaycanda bu gün koronavirus infeksiyasına 3712 yeni yoluxma faktı qeydə alınıb. 1359 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Biqaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 35 nəfər COVID-19'dan vəfat edib. Hazırki dövrədə ölkəmizdə 109813 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 69931 nəfər müalicə olunaraq sağalıb. 1291 nəfər vəfat edib. Aktiv xəstə sayı 38591 nəfərdir. Ötən müddət ərzində 1.682.234 test aparılıb. Bugünkü test sayı isə 16.402'dir.